Bir daha salam değerli izleyiciler. Bu evde Mərdəkan qəsəbəsində yerləşir. Əsas yolu yaxın məsafədədir. Bu ev 4 sotda yerləşir. Bura baseyni. Mangalında gördüğünüz gibi həyət də var. Bura evin həyətində hamam tualetidir. Evin koridoru. Bura mətbəxt. Bu evdə də gələ bilər kimi tam hazır vəziyyətdədir. Bura evin zalı. Bu birinci yataq otağı. Bu yataq otağının içərisində də hamam tualet var. Digər yataq otağı. Bu ev ümumi 5 otaqdır. 4 yataq otağı və bir zal. Və bu da sonuncu yataq otağı. Burası hamam tualeti. Bu evdə ümumi 3 hamam tualeti var. 4 yataq otağı gördüyünüz kimi. 1, 2, 3, 4. Burası zalı. Ev 175 kvadratdır. Sənəti qopçadır. Qiyməti 280 min manatdır. Real alıcıya evin yəsi endirim edəcək. İzlədiyiniz üçün təşəkkür edirəm.